Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizi Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 56 min manata 2 otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, hal-hazırda mənzilin qonaq otağı hissəsindəyik. Xudmani 2 otaqlı birinci mərtəbə, hündür birinci mərtəbədə yerləşir. Çox super yerdə yerləşir. Məktəb, bağça. Bax, bura deməli, bax göstərirəm. Hündürlüyü görürsünüz də. Yəni birinci mərtəbə olsa da ikinci mərtəbə səviyyəsində düz bağçanın arxasındadır. Orada Qurtuluş 93. Düz bağçanın arxasında birinci mərtəbədə 37 kvadrat mənzildir. 56 min manata təklif olunur. Dəyərli izləyicilər, mətbəx mebeli sifariş verilib. Tezliklə mətbəx mebeli yığılacaq. Hazır vəziyyətdə sizə təhvil veriləcək. Bura mənzilimizin yataq otaq hissəsidir. Koridorudur, istipoldur buralar gördüyünüz yerlər istipoldur. Bura hamam hissəsidir. Belə bir xudmani evimiz satışdadır. Real müştərilərə normal endirim olunacaq təbii ki. Buyurun kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.